Yanvar ayının 3-də sosial şəbəkələrdə məlumat daxil oldu ki, bir qrup vətəndaş cəmiyyətinin nümayəndəsi Mehman Hüseynova və digər siyasi məhbuslara görə aksiya keçirəcəklər, azadlığını tələb edəcəklər. Mən də Kanal 13-ün əməkdaşı kimi aksiyanı işıqlandırmaq üçün şəhərin Neftçilər və Metrosu stansiyası yaxınlığına getdim. Həmin vaxt polis təzyiqi oldu aksiya iştirakçılarına qalsı, bir neçə aksiya iştirakçısı həbs olundu və biz də jurnalistlər olaraq həm həbs olunan həmkarlarımıza dəstək olmaq, həm də ki, həbs olunanların digər aksiya iştirakçılarının taleyi ilə maraqlanmaqdan ötürü 24 saylı polis bölməsinin qarşısına getdik. Orada Azər TV-nin müxbiri Əfqan Sadıqov, Elmxan bəy və mən üçümüz bir yerdə həbs olunduq. Həbs olunarkən mənim üstümdə preskart vardı, sarı jiletka vardı və boynumda fotoaparat vardı. Yəni, aksiya iştirakçısı olmadığım görünürdü. Mən həbs olunduqdan sonra orada mənə təzyiq göstərilərək bəzi sənədlərə imza attırdılar. Hansı ki, sonradan bunların protokol olduğunu bildim. Və həmin protokol əsasında bizi məhkəməyə verildik. Məhkəmədə mən cinayətkar kimi qəbul etdilər, inzibati həbs qəti imkan tədbiri seçdilər, 21 sutka həbs olundum. Mən məhkəmədə jurnalist olduğumu bildirdim. Hətta preskart və sarı jiletlə məhkəmə prosesinə qatılmışdım ki, əyanlı şəkildə sübut edim ki, mən jurnalistəm. Halbuki məhkəmə bunu qəbul etmədi, biz həbs olunduq. Həbs olunma şəraitimlə bağlı onu demək istəyirəm ki, Binəqədi yeni təmirdən çıxmasına baxmayaraq, hələ də ciddi qüsurlar var. Yeməklər keyfiyyətsiz idi orada. Ümumiyyətlə, verilən yemək miqdarı həm az idi, həm keyfiyyətsiz idi. Aksiya iştirakçılarına qarşı çobudluq edirdilər, onlara bizə qarşı ciddi təzyiqlər göstərdilər. Bizə imkan vermirdilər ailə üzvlərimizlə görüşməyə.